yazısıdır. Nasıl Bunu korkup yaşamalı eləmə, idi. bir dənə düz, Zaur heç kəs döyüb Bilmirəm. eləyər. Estağfurullah. Estağfurullah. İndi neçə övladınız var, ailəlisiz? İki evladım var. İkisi oğlandır. Allah hamısının bağlarını saxlasın. Hə, belə. Uşağınızı işləyə bilməsəz, Allah uzaq elə, qıçınız olmasa, qolunuz olmasa, yəni belə deyək də, apar uşaq evinə qoyardınız mı? Vallahi heç vaxt da qoymazdım. Heç. Heç vaxt qoymazdım. Nəyə görə ki, yəni ki, hansı bir yon olsam onları saxlayardım da, yəni belə deyim. Nə qədər də olsa, işsiz də olsa, Bəli, düzdə. bəli. Hər şeyin yolu var. Yəni Hər bir onun şeyin yolu var. bəli, onun yolunu tapmaq olar. Yəni elə bir şey. Atanızı sonra uşaq evindən çıxandan sonra Getdi evlər. getdiniz. Bəli. Sual verdiniz mi, məni niyə uşaq evinə qoydunuz? Vallahi bilirsən necədir? Mənim elə bir ki, atam anam rəhmətə gedəndən sonra elə bir ki, Nətər baxsın, tək olub da, yəni ailə qurmayıb. Ananız rəhmətə gedib, atanız sağ olub amma. Bəli, bəli. Aha. Elə bir ki, Yəni ailə deyir ki- qurmayıb da ikinci dəfəm. Onu İki də ailə qurmayıb, tək siz olmusunuz.